Qafqaz Müsəlmanlar İdarəsi Ulu Öndər Heydər Əliyevin anadan olmasından 95 illiyinə həsr edilmiş konfrans keçirib. Qafqaz Müsəlmanlar İdarəsinin sədri Allah Şükür Paşazadə bildirib ki, Heydər Əliyev ölkəmizi dini, etnik separatçılıq zəminində parçalamaq, mənəvi cəhətdən zəiflətmək, məsəb ayrı seçkinliyi salmaq istəyənlərin niyyətlərini puça çıxararaq dövlətçiliyimizi xilas edib. Şeyxülislam deyib ki, Ulu Öndər milli və dini mənsubiyyətdən asılı olmayaraq bütün vətəndaşlarımızı azərbaycançılıq məfkurəsi ətrafında səfərbər edib və bununla da Azərbaycan dövlətçiliyinin sarsılmaz əsaslarını yaradıb. Bilirsiniz, heç vaxt inamımızdan, dinimizdən uzaqlaşmayacaq və bu mənəvi mənbələrdən istifadə edərək gələcəyimizi vuracaq sözləri Heydər Əliyev cənablarının dünyalar qədər sevdiyi Azərbaycanın müstəqilliyinin, gələcək saadətinin təminində milli mənəvi dəyərlərimizin oynayacağı rolu uzun illər əvvəldən düşündüyünü göstərir. Dini dəyərlərimizə sədaqətindən xəbər verdi. Təsadüfi deyil ki, Heydər Əliyev hakimiyyətə qayıdışından sonra ilk addımlarından birini məhz ibadat məkanına atdı. Tədəfir məhsini ziyarət edərək dindarlar qarşısına çıxış etdi. Allahın yolunda hamımız bir olaq dedi. İlk sərəncamlarından biri Niçkilli Bibi Heybət məhsidinin barfası haqda oldu. Bibi Heybət məhsidinin bir növrəsinin qoyulması marasında etdiyi çıxışında Ulu Öndər dedi ki, biz Azərbaycanda bütün dini abilələri, ocaqları, müqəddəs yerləri sizinlə birlikdə bərpa edəcəyik. Bizim görə bilmədiyimiz işləri davamçılarımız sona çatdıracaqlar. Azərbaycan tarixinə qurucu və xilaskar kimi daxil olmuş Heydər Əliyevin xalqımızın taleyində, mənəvi, siyasi və ictimai həyatında misilsiz xidmətləri var. Bunu isə tədbirdə çıxış edən Prezidentin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov deyib. Ümummilli lider 15 ildir ki, artıq aramızda yoxdur, amma onun nurlu xatirəsi hər bir İnsanın, hər bir Azərbaycanlının qəlbində özünə əbədi yer edibdir və mən əminəm ki, bu salona toplaşanların hər birinin ümummilli liderlə bağlı bir nurlu xatirəsi var, bir nurlu xatirə onların qəlbində yaşayır və yaşayacaqdır. Çünki Heydər Əliyev 95 il bundan qabaq taleyin Azərbaycan xalqına bəxş etdiyi bir lider idi ki, o nəinki özünün, ailəsinin, tayfasının, doğulduğu elin, obanın taleyini, sonrakı taleyini müəyyən elədi. Bütün bir xalqın, Azərbaycan xalqının bugünkü inkişafını, bugünkü taleyinin müəyyən olunmasında önəmli pay sahibidir, önəmli rola malikdir. Bilirsiniz ki, liderlərin taleyini Allah Taala verir, böyük yaradan verir. Liderlərsə mənsub olduğu xalqların taleyini müəyyən eləyir. Onun taleyinin sızılmasında, onun taleyinin yaşanmasında deməli, yol göstərən olur. Məhz Heydər Əliyev o liderdən idi ki, Azərbaycan xalqının həm keçmiş, həm bugünkü, həm də gələcək taleyində önəmli nümunələr yaratdı və bu nümunələr ətrafında bugün Azərbaycan cəmiyyəti yaşayır. Fəaliyyət göstərir. Konfransda iştirak edən Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı bildirib ki, Ulu Öndər hər zaman din, dövlət məsələlərinə xüsusi önəm verib. Dünyada çoxlu xalqlar var. Amma müstəqil dövlətlərin sayı o qədər də çox deyil. Və bu müstəqil dövlətlər içərisində tarixən inkişaf edən, tərəqqi edən və bugün dünyada öz sözü olan dövlətlər var. Və bu dövlətlərin nəyə görə belə yüksək səviyyə çatdığı üzərində biz düşünsək, həmin dövlətlərin inkişafının təməlinin düzgün qoyulduğunu görə bilərik. Həmin dövlətlər müəyyən təməl üzərində dayanıblar ki, bu təməl hakimiyyətdə kimin olmasından asılı olmayaraq dəyişməz olaraq qalır. Və Ulu Öndər Heydər Əliyevin də bizim üçün qoyduğu zəngin tarixi irs həm bizim mənəviyyətimizi, həm iqtisadiyyatımızı, həm siyasətimizi, xarici siyasətimizi, dövlət idarəçiliyimizi özündə ehtiva edir. Eyni zamanda Ulu Öndər Heydər Əliyev müstəqil Azərbaycanın təməl prinsiplərini müəyyən edibdir.
Tədbirdə çıxış edən Ağsaqqallar Şurasının sədri Fəttah Heydərov, Bakı Dövlət Universitetinin rektoru Abel Məhərrəmov, dini konfessiyaların rəhbərləri, alimlər, millət vəkilləri Heydər Əliyevin Azərbaycan tarixindəki misilsiz xidmətlərindən danışaraq onun müasir Azərbaycanın qurucusu olduğunu dedilər. Dünya xalqları içərisində bir xalq kimi, dünya dövlətləri içərisində bir dövlət kimi var olmaq, onu əbədiyyətə qədər davam elətdirmək missiyası məhz ulu öndərimizə qismət oldu. Allah Taalanın ona verdiyi bu vəzifəni o uğurla yerinə yetirdi. Konfransın sonunda bütün Qafqazın şeyxi Allahşükür Paşazadə yekun çıxış etdi. Bildirdi ki, əgər o zaman Heydər Əliyev Azərbaycan rəhbərliyində olsaydı, Şuşa və digər rayonlarımız işğal edilməzdi.